Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə Choosing Words leksikal testlərdən izah edəcəm. intensiv kurslardan dəyərli şagirdləri. İndi diqqətlə qulaq asın. Belə səhifə 89-dur uşaqlar. Choosing Words. Yaxşı başlayaq. Deyir ki, which word doesn't go with the others? Hansı söz digərlərlə uyğun deyil? Baxırıq A bəndinə A bəndi voyage səyahət deməkdir. B bəndi travel səyahət deməkdir. C bəndi trip səyahət deməkdir. Journey səyahət deməkdir. Face üz deməkdir. Demək ki, uşaqlar D bəndi digərləri ilə uyğun deyil. Baxırıq ikinciyə. Which word does not go with others? Yenə həm şimdi deyin ki, hansı digərləri ilə uyğun deyil? Baxırıq A bəndinə. Voyage fon nə demək uşaqlar? Şəlalə. Furniture, mebel, table stol sofa, divan, armchair, kreslo. Hansı digərləri ilə uyğun olmadı? Əlbəttə ki, A bəndi, waterfall. Baxırıq 3-cüyə. Choose the correct word. Doğru sözü seçin. A person, şəxs who sells things. Nənərsə satır. A, porter uşaqlar dağısı deməkdir, doğsuzsa heç nə satmır. Cook aşpaz deməkdir, aşpaz yemək bişirir, aşpaz da nəsə satmır. Shop assistant mağazacı. Assistantı, bəli, mağaza assistanti satır uşaqlar. C bəndi bizim doğru cavabımızdır. Engineer mühəndisdir, sailor dənizçi. Baxırıq 4-cüyə. Looks after the house evə qayğı göstərir. Cleans and washes up and prepares breakfast. Cleans them is there washes ə, washes up. Ə, yuyur və ə, səhər yeməyi hazırlayır. Dinner günorta yeməyi hazırlayır və supper axşam yeməyi hazırlayır. Kim? E bəndi, E bəndində nəcə söz? A e housewife, evdar qadın. B bəndi uşaqlar, driver deməkdir, sürücü deməkdir. C bəndi painter, rəssam deməkdir. A bəndi e doctor, həkim deməkdir. D bəndi actor deməkdir. E Belə, keçdik 5-ci testə. Her jacket is dirty, onun jaketi çirkli idi. It needs cleaning. E cleaning A bəndindədir uşaqlar. B bəndi də cutting, kəsmək deməkdir. C bəndi shortening, qısaltmaq deməkdir. D bəndi ironing, ütüləmək deməkdir. E bəndi decorating, dizayn etmək deməkdir. Doğru cavabımız oldu cleaning. 4 iç seçli. Baxırıq 6-cı testdə uşaqlar: The milk in the bottle is not fresh. Zəmilk süd, in the bottle bu şüşədəki is not fresh. Təzə deyil. Ə, ə, o uşaqlar sour turş deməkdir. Turş dadlıdır. Dadlıdır. Baxın untestis bu söz demək testis turşdadır mex düzəltmək deməkdir taç toxunmaq deməkdir sans səslənmək deməkdir like xoşlanmaq deməkdir baxırıq 7-ci dərsdə my uncle's son uncle əmi dayı deməkdir my uncle's son or orto tə mənim əmmin oğlu və ya qızı is my cousin A, cousin uşaqlar Cousin deməkdir. Məsəl üçün əmminin uşağı, dayın uşağı cousin deməkdir. B bəndindəki söz. Yaxşı, keçdik 8-ci testə. There is something nuclear with the child. It's called a doctor. Acaq də isə ki, polislə həkimə zəng edək. Demənsə qaydasında deyil, nəsə yanlışdır. Yanlış söz baxın uşaqlar, bax budur, wrong. There is something wrong with the child. Uşaqda nəsə yanlışdır, nəsə ə, doğru deyil. Gəlin həkimə zəng edək correct doğru deməkdir. Pleasant xoşa gələn deməkdir. Good yaxşı deməkdir. Right doğru deməkdir. A, belə. Baxaq, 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 baxaq. 9-cu testə. Don't knockler in the hall the guide said to the tourists. Guide uşaqlar, baxın bu söz. Guide bələdçi deməkdir. Guide said to the tourists. Bələdçi turistlərə dedi ozalda heçinə buraxmayın. Yəni ozalla heçinə qoymayın qalsın da belə. Heçinə ozalda tərk etməyin. Leave, bəbəndə bizim doğru cavabımızdır. Stay qalmaq deməkdir. İnsanın özünə aydır. Don't stay an sinking olmaz. Eee, uh, fall yıxılmaq deməkdir. Remain uh, qalmaq deməkdir. Rise uh, rise Yə. Yeah. Liva doğru cavabımız B bəndidir uşaqlar. Baxıraq 10-cu testə. Oliver Cromwell an English general, English English generalı və uh, politician was born in Canada. İngilis generalı və siyasətçisi uh, Kanada da doğulmuşdur. Baxaşdılar, bu da bir insandan danışır. Politics, policy siyasət deməkdir ə ona görə insanı insanı bildirmir də. Başa düşdünüz necə? Ə, English general and siyasət o olmur. Siyasətçisi politician insanı bildirən sifət lazımdır bizə. Polis toplusu isimdir, policeman toplusu isimdir. A belə doğru cavabımız olur ə, politician e bəndidir. Baxırıq 11-ci testə. The last book of this author is very good. The last book of this author. Bu müəllifin axırıncı kitabı is very good. Çox yaxşıdır. I recommend it to you. Mən onu sənə məsləhət görürəm. Recommend məsləhət görmək. Borrow borc almaq demək. Uşaqlar, mənası uyğun gəlmir. Apologize üzr istəməkdir. Ask soruşmaq, xahiş etmək. Refuse inkar etmək. Baxıraq 12-ci testə. The museum is open all days of the week. Ə, e, muzey həftənin bütün günləri açıqdır. Except Tuesday. 2-ci gün istisna olmaqla except. A bəndə uşaqlar again deməkdir. Baxın, ə, mənası uyğun gəlməyəcək. Muzey həftənə bütün günlərə açıqdır, yenidən ikinci gün. Mənasız uyğun gəlmir. Muzey həftənə bütün günlərə açıqdır, aidətən ikinci gün. Bunu da mənası uyğun gəlmir, yorcaqlı. Muzey həftənə bütün günlərə açıqdır, gün. açıqdı, həmişə ikinci gün. Görürsünüz, mənası uyğun gəlmir. Amma E bəndə uy uyğun gəlir except. İkinci gün istisna olmaqla a person who is not able to see a person insan şəxs görməyə bacarmır kimçiklər blind kör deməkdir blind absent minded huşsuz deməkdir dev çar deməkdir blind kör deməkdir görə bilməyən insanlar kör deyilir blind baxırıq 14-cü testdə uşaqlar i feel bad mən pis hiss edirəm as i couldn't sleep at all last night keçən gecəni tamamilə yata bilmədiyim üçün that was my second sleepless night bu mənim ikinci yuxusuz gecəm idi sleepless baxın uşaqlara sleeplessin mənası uyğun gəlir digərlərinin mənası uyğun gəlmir çünki deyir ki kuwait tamamilə deməkdir sleepy yuxulu deməkdir calm sakit deməkdir peaceful sülsvər deməkdir A, belə keçdik 15-ci testə the grass is very long otu otu çox hündürdü e, yəni long yəni uzanıbdır it needs cutting otlar çoxlar uzansa nə etmək lazımdır kəsmək lazımdır onları it needs cutting cutting e bəndindəki sözdür a bəndində growing böyümə deməkdir b bəndində watering sulama deməkdir c bəndində cleaning təmizlənmə deməkdir d bəndində sweeping Supermarket deməkdir Y bəndində cutting kəsmək deməkdir. Baxırıq uşaqlar 16-cı testə. How many verbs can be used with given verbs? Baxın uşaqlar da bax can be used istifadə oluna bilər verilmiş sözlə. Nəcədən feil? The address. Baxaq to get the address. Adresə çatmaq. İstifadə edə bilərik? Bəli. To lose the address. Adresit address itirmək istifadə edə bilərik bəli to send the address adres göndərmək bəli onlar baxaq to write the address adresi yazmaq doğrudur to change the address adresi dəyişmək doğrudur demək bütün hamısı uşaqlar burada istifadə oluna bilindi doğru cavab b bəndidir baxırıq 17-ci testə ümidvaram ki yaxşı görürsünüz baxırıq 17-ci testə Ah, "bahrə qoy indi" deyəsən, "some verbs can be used with the given word." Can be used istifadə oluna bilər nəsədən fel verilmiş sözlə. "Money" deməkdir. "To spend money" pul xərcləmək, "to earn money" pul qazanmaq, "to exchange money" pulu dəyişmək, "to get money" pul əldə etmək, "to lend money" pulu borc vermək. Hamsı yenə burada uyğundur. Yəbəni bizim doğru cavabımızdır. Baxırıq 18-ci testə. How many verbs can be used with the given words? Cake. To make a cake. Uh, cake uşaqlar uh, tort deməkdir. To make a cake tort düzəltmək. To bake a cake, cake tort bişirmək. To sell a cake tort satmaq. To have a cake tort yemək. To buy a cake tort almaq. Baxırıq 19-cu testə. Uşaqlar how many verbs can be used with the given word? to live alone yalnız yaşamaq, to be alone yalnız olmaq, to work alone yalnız işləmək, to walk alone yalnız yərmək, to stay alone yalnız qalmaq. Bütün variantlar doğrudur. Doğru cavabımız A bəndidir. Belə. Belə baxırıq 20-ci testə. If Jane's business fails. Əgər Jane-in biznesi fail fail uğursuzluğa düşsə olmaz deməkdir uşaqlar. She will be really. Əgər bir insanın biznes uğursuzluğa düşsər olursa o upset olar, məyus deməkdir, unhappy olar. Bəd happy xoşbəxt deməkdir, unhappy onun tərsisidir. xoşbəxt deyil də upset, məyus olacaq, bir də unhappy olacaq. Bir-nə iki bizim doğru cavabımızdır B bəndə. Please müsbətdir, joyful müsbətdir. Baxırıq 21-ə uşaqlar. If Jack succeeds in his driving test If agar Jack səksit uğur qazansa in his driving test sürüş testində he will be really o oh, həqiqətən happy olacaq. 3-cü söz bir də joyful ə, əylənəcək, yəni sevinəcək. 3-nü 4 bizim doğru cavabımızdır C bəndi. Baxırıq 22-ci testdə choose the correct variant düzgün variantı seç. What do you want to do? Sən nə etmək istəyirsən? When you say deyəndə, söyləyəndə I am sorry. Üzr istəyirəm. I didn't mean to hurt you. Mən səni incitmək istəməmişdim. Bense deyəndə uşaqlar biz üzr istəyirik, üzr istəyirik. Apologize üzr istəmək. To invite kimlə davət etmək deməkdir. Refuse inkar etmək deməkdir. Offer təklif etmək deməkdir. Thank you təşəkkür etmək deməkdir. B bəndə bizim doğru cavabımızdır. Baxıraq 23-cü testə. A person bir insan, who kim? is uh, always həmişə deməkdir. Shows respect for other people. Digərlərən hər zaman hörmət nümayiş etdirir. Digərlərinə ə, hörmətlə yanaşır. Kimdir o uşaqlar? Uşaqlar polite, nəzakətli bir şəxs hər zaman digərlərinə hörmət eləyir. Rude qəddar deməkdir, crude deməkdir. Impolite nəzakətsiz deməkdir. Shameless utanmaz deməkdir. Selfish özünü düşünən demək. Uşaqlar egoist düşdün deməkdir. Baxırıq 24 24-cü testə. Deyir ki, həməni Uh, Among of the given words, nəcisənə verilmişsiz can be used istifadə oluna bilər can be used in the sentence. Cümlədə. The book will give you some information. Kitab sənə uh, bəzi informasiya verəcək about ancient hakkında köhnə history birinci söz tarix bəli doğrudur. monuments abidələr belədir places də orda castles də ordu towers də ordu castles qal qala deməkdir towers ə, həmçinin towers də qala deməkdir uşaqlar bu kitab bizə bunların hamısı haqqında məlumat, ver məlumat verə bilər history monuments places Castle Towers 5 Beş, bəhər 5-i doğru uşaqlar E bəndi bizim doğru cavabımızdır. Baxırıq 25-ci testə. Deyir ki, choose the correct variant, düzgün variant seç. She felt hopeless because o ümidsiz hiss etdi çünki her life was full of. Onun həyatı dolu idi. Əgər ümidsiz hiss etsə, uşaqlar baxın onda biz mənfi sifətləri axtaracağıq. Love sevgi deməkdir. Attention diqqət deməkdir. Uyğun gəlmir peace prosperity uyğun gəlmir, peace sülh deməkdir uşaqlar. Uh, happiness uh, uyğun gəlmir. Baxın D bəndində happy moments uyğun gəlmir. E yeah, bəndi troubles dəhşət, hardships çətinliklər. O ümüdsüz hiss etdi. Çünki onun həyatı çətinliklər və dəhətlər, dəhşət və çətinliklərlə dolu idi. E yeah, bəndi bizim doğru cavabımızdır. Baxırıq 26-cı dəstə. What is the Ə, baxın uşaqlar, deyir ki, o square, square kvadratdirs, yəqin ki, olan formasını soruşubdur. Forma da shape-dir. Ə, shape. What is the shape of the table? Deyir ki, masanın ə, forması necədir? It is square, o kvadratdır. Size ölçü deməkdir. Məsələn, paltarın geyim ölçüsü. Length uzunluq deməkdir. Ə, C bəndində height. Ə, hündürlük deməkdir, price qiymət deməkdir, B bəndindəki söz. Okay, keçdik 27-ci testə. Aha, belə. Population nə deməkdir uşaqlar? Əhali deməkdir, əhali. Choose the correct variant. The population of this city was 1 million. Əhalinin əhalinin population da, yəni belə cəmaatı 1 milyon idi 5 years ago. 5 level. Now it's 1.5 million. İndi 5.5 million, 1.5 milliondur. The number of population has diminished, no 1 milliondan qalxıbdı 1.5 millionnə olubdur, qalxıbdı, artıbdı. Increased A bəndindəki söz. Reduce azalma deməkdir, go down, aşağı getmək deməkdir, fall, aşağı azalmaq deməkdir, included ehtiva etmək deməkdir. A bəndi bizim doğru cavabımızdır. Baxraq 28-ci testə, children population of the country was 4 million. Uh, 4 million 50 years ago 50 il əvvəl in country ölkənin şəhərin əhalisi 4 milyon idi now it is 7 million indi 7 milyondur the population has uh, population əhalı deməkdir əhalinin neyin uşaqlar uh, increase elibdi artıbdı bəli baxaq uh, baxırıq 29-cu testdə deyir ki, what fine qualities would you like to develop in yourself? Dir hansı müsbət keyfiyyətləri sənsə özündə ə, inkişaf etdirmək istəyirsən? Develop inkişaf etdirmək deməkdir. Baxaq. Fear and courage. Fear qorxu deməkdir. Uşaqlar, A bəndindən çıxırıq. Heç kim qorxunun özündə inkişaf etdirmək istəməz. Qorxu demək, yaxşı bir şey deyil. Baxıraq B bəndinə. Cruelty qaddarlıq deməkdir. C bəndində injustice ədalətsiz deməkdir. impatience səbirsiz deməkdir. D De, bəndində honesty. E, honesty sadiqlik, dürüstlük deməkdir. kindness mehribanlıq deməkdir. Bəli, bu iki e, sifəti görə insan özündə e, inkişaf etdirsin. rudeness qabalıq deməkdir. Belə baxırıq 30-cu testə. A. curiosity uşaqlar, mərakılıqlıq deməkdir. Nəysə maraqlı olan insan deməkdir. Əl yaxşı bir şey deyil. İnsan görək hər kəsə maraq göstərməsin. Baxırıq 30-cu testə. I like visiting my aunt. Mən bibimi ziyarət etməyi sevirəm because çünki she is very uh, hospitable, uh, hospitable and kind. Qonaq pərvər və mərhubandır. Mən bibimi ziyarət etməyi sevirəm çünki o qonaq pərvər və mərhubandır. B bəndə bizim doğru cavabımızdır. D bəndində uşaqlar unfriendly e, friendly dostcanlı deməkdir. unfriendly dostcanlı olmayan deməkdir uşaqlar. Bosfulluq və deməkdir. D bəndinin ikinci sözü bosfulluq var. Selfish, honest, impatient, cruel, impolite root. B e, bəndi bizim doğru cavabımızdı. Qalanlar yanlışdır. Baxaq 31-ci testə uşaqlar. D ki Jack has nuclear his exams. Nuclear how it looks deçi jack imtahanı o görünəcək. Deməli jack imtahanından uğursuzluğa düşə bilsə fail olsa, disappointed. Şəhər disappointed məyus deməkdir, məyus olmaq deməkdir. Bəli, birinci doğrudur. Kəsilsə disappointed olacaq, fail olsa disappointed olacaq. İkinci passed deməkdir, uşaqlar, keçsə joyful, sevinəcək. Bəli, ikinci də doğrudur. Fail olsa happy olmayacaq. Kəsilsə xoşbəxt olmayacaq. Üçüncü səhvdir. Passed keçmək deməkdir. Passed keçsə upset mənası olmayacaq. 3-dən 4 səhvdir. 1-dən 2 doğrudur. A bəndi. Baxırıq 32-ci testə uşaqlar. Hence has. Baxaq birinciyə. Hans has got a job. Hans bir iş ə, əldə etdi. How happy he looks. O necə xoşbəxt görünür. Bəli, birinci doğrudur. Baxırıq ikinciyə. Hans has got a job. Hans iş əldə etdi. How hopeless he looks. O necə ümidsiz görünür. Əgər o iş əldə etdisə, o ümidsiz görməyi mənasızdır. İkinci səhvdir. Baxırıq üçüncüyə. Hans has lost a good job. Əh hansı yaxşı bir işi itirdi? How upset he looks? O necə məyus görünür? Bəli, 1-ci doğru cavabımızdır. 1-ci doğru cavabımızdır. C bəndi bizim doğru cavabımızdır. O yaxşı iş itirsə, itirsə, lost detsə heç vaxt joyful olmayacaq. Baxırıq 33-cü testə. Jane was very happy because the film was so Jane çox xoşbəxt idi, çünki kino çox interesting, maraqlı idi, entertaining, ə, maraqlı idi, realistic, real idi. 1 3 4 B bəndində bizim doğru cavabımızdır uşaqlar. Üzr istəyirəm. Baxırıq 34-cü testə. Jack was very disappointed. Jack çox məyus idi. Çünki the party was. Əgər məyus idisə, yəqin ki, boring olar. noisy olar. 1-dən 3. E bəndi. Aha, belə. Davam edirik uşaqlar. Baxaraq 35-ci testdir. All of the given words can be used in the following sentence. Neçə dənə söz aşağıdakı cümlədə istifadə oluna bilər? The Smiths are proud to be proud of uşaqlar fəxr etmək deməkdir. Smithlər uşaqlar ilə fəxr edirlər because they are honest, صادiq, truthful, ə, doğru, ə, intelligent, ağıllı üç dənə fel burada istifadə oluna bilər. Rude qaba deməkdir, qaddar deməkdir, istifadə oluna bilməz. Cruel həmçinin qaddar demək, uşaqlar, istifadə oluna bilməz. Honest, trustworthy, intelligent. Baxırıq 36-cı testə uşaqlar. Deyir ki, "Among of the given words can be used in the following sentence." Yenə həmçinin, "The teacher is proud of his students." Müəllim şagirdlərlə fəxr edir, çünki they are diligent, çalışqandırlar clever ağlıdlar honest dürüstlər uh, diligent clever honest üçü istifadə oluna bilər rude and lazy lazy təmbel demək uşaqlar bilmirsinizsə yazın örcənin təmbel demək istifadə olun oluna bilməz 3 a bənd üstünə fel digərləri ilə istifadə oluna bilər davam eləyirik uh, choose the correct variant düzgün variant seç the sun is setting ə ola bilər uşaqlar, setting ola bilər. Baxırıq ikinciyə. Rising olmaz. Shining. Parallel. These ones shining parallel olar uşaqlar. Baxırıq dördüncüyə. The sun is rising. Günəş ə, qalxır. 1 3 4 bizim doğru cavabımızdır. D bəndidir. Baxırıq 38-ci testə uşaqlar. The temperature is. The temperature is. Temperatur uşaqlar nə olar? Temperature olar ki ə, rising olar, temperatur qalxır, folding enilir və changing temperatur dəyişir. 1 3 4 bizim doğru cavabımızdır. The temperature setting temperatur batır olmaz. The temperature is laying, temperatur laying uşaqlar uzanmaq deməkdir, uzanmaz. 1 3 4 bizim doğru cavabımızdır. 38-in testə baxırıq, 39-un testdə. It is important to struggle against. It is important, önəmlidir to struggle, ə, vuruşmaq against. Əksinə və racial discrimination. Iris seçiciliyi demək uşaqlar discrimination və violence vəhşilik deməkdir. 1 ilə 3 bizim doğru cavabımızdır. Cooperation əməkdaşlıq deməkdir. Ə, əməkdaşlığa qarşı vurışmaq lazım deyil. Iris seçiciliyə qarşı vurışmaq lazımdır və vəhşiliyə qarşı vurışmaq lazımdır. Baxırıq 40-cı testə uşaqlar. When your plan brings success, nə zaman ki sənin ə, u, planın uğur gətirir, you will be rewarded for your ə, intelligence, ağıllıq. Əgər uğur gətirsə uşaqlar, sən öz ağıllıqva minnətdar olarsan, hard work, ə, səylə çalışmağa minnətdar olarsan. Failure uğursuz olmaq deməkdir, Ir irresponsibility responsible responsible uşaqlar məsuliyyətli deməkdir. Irresponsibility qeyri-düzgülük deməkdir. 1-nə 3 bizim doğru cavabımızdır 40-cı testdə D bəndində. Baxırıq 41-ə. If Jack fails his driving test, Jack sözlü testindən fail olsa, yəni uğursuza düşsə olsa, he will be very upset and disappointed. O çox məyus olacaq və uh, upset məyus olacaq və disappointed disappointed bu da məyusluq olacaq 1-4 d bəndi baxırıq 40 2-ci testdə the general encourage his troops a general öz qüvvələrini qoşunlarını encourage ruhlandırdı to defend müdafiə etməyə öz doğma torpaqlarını və liberate ə azad etməyə öz ə, qrup qoşunlarını nəyinədir ruhlandırdım. 1-nə 2 bizim doğru cavabımız uşaqlar. Baxırıq qorxsa. Mr. Brown is a man as he gave such a lot of money he gave over such a lot of money çoxlu pul təchariti xeyirxahlığa əgər bir insan xeyirxahlığa çoxlu pul versə uşaqlar o, o greedy acgöz ola bilməz selfish özünü düşünən ola bilməz generous əl açdı noble aristocratic 2 ilə 3 2 3 bizim B bəndimizdə idi baxaraq 44-cü testə the new dormitory yeni yataqxananın has grade varıdır advantage üstünlüyü equipment təchizatı 1-2 so iç inhabitant is eager to live there əgər hər insan orada yaşamaq istəyirsə demək ki, oranın ə, üstünlüyü var, advantage-sı var, equipment ləvazımatı var. disadvantage üstünlük olmayan bir şey deməkdir. Də. Başa düşdünüz? Baxırıq 45-ci testə. Which word describe food? Hansı söz qidaları describe eləyir, izah eləyir. The delicious, dadlı, boiled, qaynatılmış. Salty, duzlu, deməkdir sildir, axmaq deməkdir, yemək axmaq ola bilməz ki, hə. Baxırıq A bəndə. Intelligent, yemək ağıllı da ola bilməz. Serious, ciddi də ola bilməz. Proud, qürurlu, fəxrlı da ola bilməz. C bəndi bizim doğru cavabımız uşaqlar, B bəndi. Davam eləyirik. Uh, dəyir ki which words describe food hans sözlər yemək uh, belə deyək də izah edirlər təsvir edirlər selfy şeyni xud bin deməkdə olmaz wise ağlı deməkdə olmaz tall hündür deməkdə olmaz clever ağlı deməkdə olmaz a bəndi bizim doğru cavabımızdır fried and edible fried qızardılmış deməkdir edible yeməli deməkdir baxıraq 17-ci testə there is a thing that happens especially something important 67-ci testdə uşaqlar təəssüratdır, təəssürat. Xüsusi bir şey baş verəndə biz təəssürat bəxş edirik. Happens. Happens is becomes important. Əhəmiyyətli bir şonda şey biz təəssürat bildiririk. Baxırıq uşaqlar 48-ci testdə. How many words can be used with the word deep? Dip dərində deməkdir. Dip dərindən deməkdir. Baxaq. Deşinistinin söz deep ile isə sözullar. Deep sleep dərin yuxu, deep lake dərin göl, deep wound dərin yara, deep hole dərin oyuq, deep ocean dərin okean. Hamısı uyğun gəlir. Baxırıq 49-cu səsdə. How many words can be used with the word narrow? Narrow dar deməkdir. Dar. Narrow street dar küçə. Narrow road. Narrow road, road yol deməkdir. Bir də Narrow ə, baxaq, baxaq. Narrow bed. Burada da hamsı uşaqlar üçün gəlir. Narrow bed, ensiz yataq, narrow shelf, ensiz rəf. D bəndini doğru cavabdı. Ən nəhayətində baxırıq 50-ci testə. How many of the given words can be used in the sentence? Nisildən söz vermiş cümlədə istifadə oluna bilər. He spoke at he spoke about contemporary. O danışmışdı haqqında. Dance sans art haqqında danışa bilər, music haqqında danışa bilər, retreat və adəbət haqqında danışa bilər, dance haqqında danışa bilər, writers yazıçılar haqqında danışa bilər. Contemporary şaha müasir deməkdir. Ona görə bütün sözlə istifadə oluna bilər. 1 2 3 4 5 dənə söz var, 5-i də istifadə oluna bilər. A bəni bizim doğru cavabımızdır. 50-yə qədər tez izah elədim. Növbəti video dərslərdə 50-dən o tərəfə izah edəcəm uşaqlar. Sağ olun, sağlamət qalın.